O, Azərbaycan gəncinə inandı, güvəndi. O, Azərbaycan gəncliyinin qarşısında uğurlu gələcəyə yol açdı. Bugün ruhu hər zaman gənc olan ümumilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünü qeyd edirik. Hər vaxtınız xeyir, əziz tamaşaçılar, xoş gördük hər birinizi. Biz Gənclər Meydanındayıq. Gəncsən Talk Show-su efirdədir. Bugün may ayının 10-u ümummilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümüdür. Bugün Ulu Öndəri bir daha xatırlayıb, Müstəqil Azərbaycanın yaradıcısının gənclər siyasəti barədə danışacaq. Təbii ki, qonaqlarımızla birlikdə. Qarşılayın, İntiqam Babayev, Azərbaycan Respublikası Gənclər və İdman Nazirinin mavini. Seymur Orucov, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri. Mirhəsən Seydov, İrəli İctimai Birliyinin sədri. Əfsələddin Ağalarov, Azxəbər saytının baş redaktoru. Xoş gördük sizi, hörmətli qonaqlar. Bir daha salamlayırıq sizi. Eləcə də zalda əyləşən gənc dostlarımızı da salamlayırıq. Və bugünkü proqramımız ümumili lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr olunub. İstərdik elə ilk olaraq Ulu Öndərin Azərbaycan gənclərinin birinci forumundakı çıxışından bir hissə sizə təqdim edək. İzləyək. Mən əminəm ki, Azərbaycanın gələcəyi etibarlı əllərdədir. Çünki bizim bugünkü gəncliyimiz sağlam gənclərdir, sağlam düşüncəli gənclərdir, vətənpərvər gənclərdir, xalqını, millətini sevən gənclərdir. Mən əminəm ki, müstəqil Azərbaycanın gələcəyini qoruyub saxlaya bilən gənc nəsillər yetişir. Onların nümayəndələri bu zaldadır. Onların nümayəndələri bugünkü uşaqlardır, yetişən gənclərdir. Və ona görə də biz, yaşlı nəslin nümayəndələri, arxeynik ki, siz, əziz gənclər, müstəqil Azərbaycan Respublikasının nə qədər çətinliklə başa gəldiyini dərk edərək, müstəqil Azərbaycan Respublikasının gələcəyini qoruyub saxlayacaqsınız. Mən buna əminəm. Ulu Öndərin gənclərin birinci forumundakı çıxışını izlədik. İntiqam müəllim. Bilirik ki, siz Heydər Əliyev Gənclər Məktəbinin yetirməsisiniz. Heydər Əliyev və gənclər istərdik bu barədə danışasınız və onu da vurgulayım ki, məhz Azərbaycan gənclərinin birinci forumunda da siz səhnədə idiniz. Bu barədə sizin fikirlərinizi alaq. Birincisi, mən fürsətdən istifadə edib hər birimizi təbrik edirəm. Gözəl gün münasibəti ilə bu bizim bayramımızdır. Və hər bir millətin əlbəttə ki, bir tarixi şəxsiyyəti olur, bir qəhrəmanı olur, dövlət xadimi olur. Amma elə şəxsiyyətlər var ki, onlar milli hüdudlara sığmır, onlar dünya miqyasıdırlar və onlar özləri öz həyatlarıyla o tarixi yaradırlar, yazırlar. Məhz Ulu Öndər Heydər Əliyev belə şəxsiyyətlərdən idi və Azərbaycan xalqının qismətinə düşmüş bir şəxsiyyət ki, bugün müasir Azərbaycanımız məhz onun şah əsəridir, müstəqilliyimizin mövcudluğu dünyada möhkəm yer tutmağımızı biz bilavasitə Ulu Öndərə borcluyuq. Və burada tarixi kadrlar canlandırıldı. Həqiqətən də, yəni yenidən Azərbaycana, artıq müstəqil Azərbaycana siyasi hakimdə gəldiyi dövrdə baxmayaraq ki, dövlətin o zaman üçün kifayət qədər çoxlu problemləri var idi. Azərbaycan müharibəyə cəlb olunmuş, ölkə, iqtisadi tənəzzül, vətəndaş qarşı durması və s. Bütün bu problemlər öz həllini gözləyir, ciddi məsələlərdir. Amma bunlarla yanaşı olaraq ilk atılan addımlar gənclik mövzusu oldu. Yəni, Ulu Öndər o zaman geniş tərkibdə gənclərlə görüş keçirdi. Gənclər forumları onun bilavasitə təşəbbüsü ilə keçirilməyə başladı. Ayrıca bir dövlət qurumu yaranması, gənclər günü təsis edilməsi və s. Bütün bunlar
çox-çox uzaqlara hesablanmış bir strategiyanın başlanğıcı idi. Müstəqil Azərbaycan gənclər siyasətinin başlanğıcı idi. Həmin birinci forum bizim üçün, o vaxtki gənclər üçün çox önəmli bir hadisə idi və ümumiyyətlə bizim Azərbaycanın, müstəqil Azərbaycanın ictimai siyasi həyatının mühüm hadisə idi. Çünki Ulondayın təşəbbüsü ilə və şəxsin iştirakı keçirilən bir tədbir təxminən səhər saat 10-dan başlayaraq elə saat 9-10-a qədər davam edən bir forum və bütün bu forumda Ulu Öndər şəxsin özü iştirak etdi və mən bir şey deyim ki, o tədbiri biz başlamamışdan qabaq ondan bir tapşırıq gəldi ki, tam sərbəst kürsü elan olunsun və zalda oturan hər bir gənc öz sözünü deməyə ona şans verilsin. Mən sizə deyim ki, təxminən onlarla insan o çıxışa yazıldılar, müxtəlif fikirlər səsləndi, müxtəlif mövqələr bildirildi. Amma sonda, yəni Ulu Öndər çıxış etdikdə, onun səsləndirdiyi fikirləri diqqət nəzərə gördük ki, o çıxış edən hər bir insan diqqətlə qulaq asılıb və hər bir gəncə o öz çıxışında cavab verdi. Yəni, tam səmimi bir abuhava yaranmışdı o zalda. Gənclər öz fikirlərini bildirir, öz rəhbəri qarşısında öz təkliflərini çatdırırlar, öz mövqeyini bildirirlər və ölkə başçısı da onlarla fikrini bölüşür ki, hansı məsələlər bugün öz həllini tapa bilər, hansı məsələlər üçün müəyyən qədər vaxt, zaman tələb olunur. Bu nə deməkdir? Bu o deməkdir ki, ölkə başçısının gəncliyə olan eytimadı, gənclər nə düşünür, onların fikrinə olan maraq və həmin o gənclərə, yəni o çıxışda da var və ümumiyyətlə İdar Əliyev siyasətinin, gənclərə yönəlmiş siyasətinin ana xətti ondan ibarət edir ki, yeni nəsil tərbiyə etmək, vətənpərvər, sağlam, əqidəli, ağıllı, geniş dünya görüşünə malik olan və öz Azərbaycanın sabahı naminə o məsuliyyəti dərk etməyə bacaran bir nəsil. Və ümumiyyətlə, bizim gənclər siyasətinin təməlində bu durur, Ulu Öndərin ideyaları durur və bugün artıq arxaya baxdıqda biz görürük ki, həmin siyasət uğurla reallaşır, o arzular gerçəkləşib və bugün yeni bir nəsil tərbiyə olunub. Müstəqil Azərbaycan yeni nəsili tərbiyə olunub ki, bugün bu gənclərin dəstəxətti hər bir yerdə, ölkə daxilində hər bir sahədə görünür, eyni zamanda dünya miqyasında möhtəbər kürsülərdə Azərbaycan gəncinin səsi gəlir. Çünki bunun təməlində məhz İdar Əliyev siyasəti durur və bugün ölkə başçısı Cənab İlham Əliyevin apardığı dövlət siyasətində yenidən bu gənclər mövzusu, gənclərin inkişafı yenə də ana xəttədir, prioritet istiqamətlədir. Və əlbəttə ki, mən və burada iştirak edən gənclərimiz, yəni bilavasitə bu canlı şəkildə o İdar Əliyev məktəbini görmək şansımız oldu. Və biz bəhrənə bildik və bu tarix, yəni 100 il bundan sonra da kimsə əgər gənclər siyasətinin tədqiqatından başlayacaqsa, məşğul olacaqsa, elmi işlər yazılacaq və s. Bütün bunun təməlində məhz bu Ulu Öndərin çıxışları, Ulu Öndərimizə verdiyi tövsiyələr, mesajlar idi. Və ümumiyyətlə, birinci forum gənclər siyasətində cəmiyyətin gənclərə olan münasibətində köklü şəkildə dönüşü idi. Həmin forumun sabahı artıq Azərbaycan gəncliyi hər bir məclisdə, belə deyil, el dilindən desək, ən yuxarı başda yeri var idi və ondan sonra başlayaraq artıq hər bir ölkədə baş verən möhtəbər siyasi tədbir, mədəniyyət sahəsində, təhsil, digər sahələrdə, ən möhtəbər tədbirlərdə belə Azərbaycanın seçilmiş gəncləri, yəni nailiyyətləri olan təhsildə, ictimai sahədə, mədəniyyətdə, idmanda onlar mütləq həmin auditoriyada idilər, öncə cərgələrdə idilər. Yəni bu gəncliyin cəmiyyət üzrə, dövlət üzrə meydana gətirilməsi, diqqətə gətirilməsi məsələsi idi. İntiqam əlim, siz özünüz də vurğuladınız ki, ümumili lider Heydər Əliyev hər zaman gənclərin açıq fikirli olmasının tərəfdarıydı və auditoriyada kifayət qədər gənc toplaşıb. Maraqlıdır ki, gənclərimiz Ulu Öndərin irsinin davam etdirilməsi məqsədi ilə nə kimi təbliğat işləri aparır? Ümumiyyətlə, fikirlərinizi eşidək sizin də. Buyurun, gənclər. Biz bu layihəni Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi və Azərbaycan Tələbə Gənclər Təşkilatı ilə başladıq. Layihə Ulu Öndərin ötən ildən start götürdü və layihə 20 illik bir layihə ilə Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətini iki mərhələli olaraq, birinci və ikinci mərhələdən ibarət olaraq gənclərimizə, Azərbaycanın bütün universitet tələbələrinə çatdırmaqla, intellekt yönümündə olmaqla biz bu formada bir layihəyə imza attıq və hazırda artıq layihənin birinci turu yekunlaşmaq üzrədir. 22 Azərbaycan ən prestijli universitetində keçirilib layihə və ikinci mərhələyə, final mərhələsinə hazırlaşırıq. Əsas məqsəd, bizim əsas məqsədimiz Ulu Öndərin həm doğum gününü,
həm də Milli Qurtuluş gününə salmışıq ki, 3 ay ərzində bu layihə ilə Ulu Öndərin həyat və fəaliyyətini bu layihə ilə biz gənclərə daha da yaxından çatdıraq. Bir Azərbaycan gənci olaraq istəyirik ki, bu fəaliyyətimizlə də biz də bu görülən işləri öz tövbəmizi verib. Bəs bu layihə nə qədər gənc toplaşıb? 15 minə qədər tələbənin iştirakı gözlənilir. Son yekun mərhələsə inşallah may ayının 11-də biləcək ki, bu layihəyə neçə min tələbə qoşuldu və iştirak elədi. Layihənizdə sizə uğurlar arzulayıram və ümidvarım ki, müvəffəqiyyətlə tam yerinə yetirəcəksiniz. Buyurun, fikriniz varsa siz də səsləndirin. Mən elə düşünürəm ki, və bu doğrudan da belədir, Azərbaycan xalqı doğrudan xoşbəxt xalqdır ki, onu Heydər Əliyev kimi müdrik siyasi xadim rəhbərlik edib. Məhz bu dahi insanın sayəsində Azərbaycan dönməz müstəqilliyə, inkişafa, tərəqqiyə qədəm qoydu. Mən qeyd eləmək istəyərdim ki, yadınıza salın 2001-ci ildə dünya Azərbaycanlıların qurultayı keçirilmişdi və Ulu Öndərin frazası bugünkü gündə kiçikdən tutmuş yaşlıya kimi hamının yaddaşındadır. Mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən də fəxr edirəm ki, bu vətənin övladıyam. Mən fəxr edirəm ki, mənim prezidentim Heydər Əliyev olub və mən onun keçdiyi əzəmətli işlərini izləyə-izləyə mən qərar verdim ki, onun kimi vicdanlı, onun kimi dürüst siyasətçi olmağa qərar aldım. Məndən soruşurlar ki, bəs mən niyə politologiya ixtisasına qəbul oldum və bu ixtisasda oxuyuram? Mənim ancaq bir cavabım olur ki, məhz Ulu Öndərin siyasətini davam etdirmək və onun layiqli davamçısı, möhtərəm cənab prezidentimiz İlham Əliyevə hər zaman dəstək olmaq və ölkəmiz uğrunda inkişaf, ancaq inkişaf və Azərbaycanı beynəlxalq arenada tanıtdırmaq. Seymur müəllim, siz həqiqətən böyük bir gənclər ordusuna cavabdehsiniz. Bu gənclik Heydər Əliyev irsinin davam etdirilməsi baxımından nə işlər görür? Ulu Öndər həqiqətən bugün cismən bizim aramızda olmasa da onun ideologiyası, onun ideyaları bizimlədir, bizim gənclərləndir və bugün Azərbaycanın bax bu inkişafı, bugün Azərbaycanın dünya arenasına inteqrasiyasını, məhz sağlam təməllərini Ulu Öndərimiz qoymuşdur və ona görə də hər bir Azərbaycan gənci, hər bir Azərbaycan vətəndaşı Ulu Öndərimiz Heydər Əliyevə borçludur. Çünki biz, əgər o hakimiyyətə gəlməsəydi, əgər o Azərbaycanda 93-cü ildə qurtuluş günündə gəlməsəydi, bugünkü Azərbaycandan söhbət gedə bilməzdi. Bilirsiniz, o vaxt çox acınacaqlı bir vəziyyətdə idi və bundan ən çox əziyyət çəkən də məhz bizim gənclərimiz olmuşdular. O vaxt təbii ki, biz müəyyən oxumuşuq, görmüşük, İntiqam müəllim onların əyani şahidi olub da o vaxt ki, tələbəlik vaxtlarında. Yəni, gənclər təşkilatı məhfumu deyilən bir məhfum yox idi. Gənclər təşkilatı var idisə də, onlar hansısa siyasi qruplara xidmət edirdi. Vahid milli ideologiya, Azərbaycançılıq ideologiyası yox idi və Ulu Öndər Azərbaycan gəncliyini, bax o çətirin altında, Azərbaycançılıq ideologiyası altında birləşdirərək təhsildə, elmdə, iqtisadiyyatda, idarə etmə sahəsində, humanitar sahədə hər yerdə inkişafın üçün zəmin yaratdı və həmin o forumlardan sonra vermiş olduğu qərarlarla gənclər o vaxt Azərbaycan gənci nə istəyir, Azərbaycan gəncinin problemləri nədir, bunların hamısını bir-bir həll edərək, hüquqi əsaslarla, digər məsələlərlə həll edərək, bax, bugünkü artıq Azərbaycanın layiqincə təmsil edən, Azərbaycanı istər Azərbaycandan kənarda, istər Azərbaycanın daxilində artıq kifayət qədər müsbət təqdim edə biləcək bizim gənclər ordumuz var. Könüllərimiz yaranmışdır. Artıq könüllü ordumuz, könüllü gənclərimiz yaranmışdılar. Və Yeni Azərbaycan Partiyası Gənclər Birliyi də Ulu Öndərin hər zaman ideyalarının təbliği ilə məşğuldur. Təkcə biz onu doğum günündə, anım günlərində deyil, bütün il boyu mütəmadi olaraq bu tədbirləri həyata keçiririk və siyasi biliklər olimpiadası, Ulu Öndərlə bağlı ona həsr olunmuş idman yarışları, digər intellektual yarışlar və xüsusən də sosial şəbəkədə bir çox gənclərimiz video çarxlar hazırlayırlar Ulu Öndərlə bağlı. Onun çıxışları, onun nitqləri, onun həyata keçirmiş olduğu siyasətlə bağlı, həmin o çətin vəziyyətlərdə necə Azərbaycanın xilaskarı olubdur. Və hər bir Azərbaycan gənci Ulu Öndərimizin xidmətlərini bilir və günü-gündən də Ulu Öndərə olan sevgi və məhəbbət artmaqdadır. Çünki elə bizim gənclərimiz var ki, onlar
ulu öndərin necə deyim, yaşadığı vaxtda yeniyetmə olublar, çox şey başa düşməyiblər. Amma indi onu oxuduqca, irsini araşdırdıqca görürlər ki, həqiqətən də Azərbaycanın bax, bugünkü inkişafının sağlam təməli o vaxt qoyulmuşdur. Və istənilən bizim tədbirlərimizdə hər zaman biz ulu öndərimizi anırıq və onunla bağlı bir sitat gətirir bizim gənclərimiz. Onun çıxışlarında hər zaman ulu öndərin kəlamlarını deyirlər və dediyimiz kimi biz Heydər Əliyevin irsini öyrənirik, akademiyaları təşkil edirik. Bir çox veteran bizim partiyanın veteranları ilə o vaxt 91-lər olsun, yenə partiya qurulan vaxtı Heydər Əliyevlə çiyin-çiyinə çalışmış insanlarla gənclərin görüşlərini təşkil edirik və onun irsini əyani sürətdə necə olubdur, hansı proseslərdə necə reaksiya veribdir və onların hamısının təbliğat işləri gedir və bizim Yeni Azərbaycan Partiyasının əsas yolu, əsas prinsipi məsələ Heydər Əliyev yoludur, Heydər Əliyevin qoyub getmiş olduğu ideyalardır, o prinsiplərdir. Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin elə gənc nümayəndələri də auditoriyada əyləşiblər. İstərdik onların da fikirlərini də eşidək. Buyurun. Hörmətli natiqlərimizin sözlərinə qoşularaq biz də bildirmək istərdik ki, bəli, bu günləri Ulu Öndər Heydər Əliyevin irsinin davam etdirilməsi, onun təbliğ olunması üçün həqiqətən də təxirə salınmaz işlər görülür və mən belə deyərdim ki, rayon təşkilatını təmsil etdiyim üçün mən xüsusilə qeyd etmək istərdim ki, bizdə yerli səviyyədə də bu işlər aparılır. Müxtəlif dəyərmi masalar, müxtəlif belə deyək ki, yarışmalar təşkil olunur və xüsusilə qeyd etmək istərdim ki, ən belə deyək ki, əsas həyata keçirilən layihələrdən biri də məsələn biz dünənləri Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin təşkilatçılığı ilə Heydər Əliyev mərkəzində təşkil olunan ekskursiyada da iştirak etdi və düşünürük ki, bu cür layihələrin keçirilməsi, yəni biz gənclər üçün Ulu Öndər Heydər Əliyevin irsinin araşdırılmasında xüsusi rol oynayır. Mirəsən müəllim, siz böyük bir təşkilata rəhbərlik edirsiniz, irəli bir hərəkatdır. Bəs bu irəli ictimai birliyi Ulu Öndərin tövsələrinə sadiq qalıb hansı layihələri gerçəkləşdirir və qarşıda hansı hədəflər gözləyir gənclərimizə? Çox təşəkkür edirəm. Mən də bizim qonaqlarımıza, auditoriyada əyləşən gənclərimizi, sizlərin hamısını salamlayıram. Bugün həqiqətən də tarixi bir gündür. Azərbaycana bəxş olunan Azərbaycanın ümummilli lideri Heydər Əliyevin 96-cı il dönümünü biz yaşayırıq, artıq onun 96-cı yaşını bu bayram münasibəti ilə mən də bizim tüm gənclərimizi təbrik edirəm. Artıq videodan da göründüyü kimi, Ulu Öndər Heydər Əliyev belə bizim baxdığımız videoda da çox, çox dəyərli bir mesaj vermişdi. Azərbaycanın ən çətin dövrlərində o çətinliklə qurulan müstəqilliyi qorunub saxlanmasını istəyirəm demişdi. Məncə, Ulu Öndər Heydər Əliyev bugün yaşasaydı, o həqiqətən də bu hadisələrə sevinərdi ki, Azərbaycan gəncliyi müstəqilliyin qorunmasında yaxından iştirak edir. Azərbaycanın çətin dövrlərində Heydər Əliyevin Azərbaycanda hakimiyyətə gəlməsi, Azərbaycanda ilk dəfə gənclər hərəkatını formalaşdırması, gənclər forumunu keçirilməsi heç təsadüfi deyildi. Biz gənclər bunu əslində qiymətləndirdiyimiz zaman biraz da buna fərqli kontekstdən baxmağa çalışırıq. Çünki Azərbaycan özü elə bir ailə modelidir. Və bu ailə modelində ailənin başçısının ən çətin bir vəziyyətdə Azərbaycan gəncliyini siyasi meydanlardan, Azərbaycan gəncliyini çətin hərcməşlik dövründən, Azərbaycan gəncliyini təhsil problemləri yaşanılan bir cəmiyyətdən, Azərbaycan gəncliyini mədəni inteqrasiya olmayan bir cəmiyyətdən, Azərbaycan gəncliyini milli iradəsi təkmil olmayan, Azərbaycan gəncliyini çox çətin proseslərdə sadəcə sağ, sol və müxtəlif tərəflərə yönləndirilən gənclik obrazından çıxartmaq iqtidarındaydı və Ulu Öndər Heydər Əliyev bunu həqiqətən də ilk dəfə Azərbaycan gəncliyinin platformasını bir araya yığaraq, Azərbaycan gəncliyi forumunu bir araya yığaraq, gənclərə o diqqəti, o üstünlüyü verərək Azərbaycanda həqiqətən gənclər siyasəti sözünün həqiqi bir siyasət olmasına nail oldu. Artıq İntiqam mənim də vurğuladı ki, o tədbirdən sonra gənclər ən ali məclislərə dəvət olunurdu. O tədbirdən sonra gənclərə çox böyük bir diqqət var idi və ilk dəfə forum keçiriləndən dərhal sonra Azərbaycanda çox böyük gənclər təşkilatları təşkilatlanmağa başladı. Gənclər artıq fərqli kontekstlərə çıxmağa başladı. Azərbaycanda təhsil problemləri həll olmağa başladı.
Azərbaycana, Azərbaycançılıq ideologiyasına, vətənə, vətənpərvərlik hissinə yeni bir oyanış yaranmağa başladı. Və mən düşünürəm ki, elə həmən dövrün gəncləri olaraq yetişən insanlar da bugün həmən birliyi, həmən o belə deyək, yenilikçi ideyaları, gənclərlə bağlı olan o dinamikanı saxlamaq uğrunda çalışırlar. Və heç təsadüfü deyil ki, bugün bizim Azərbaycan dövlətinin qəbul etdiyi, Cənab Prezidentin qəbul etdiyi bütün dövlət proqramlarında da Ulu Öndər Heydər Əliyevin ideyaları yaşayır. Çünki mən bilirəm ki, və öyrənirəm ki, və oxuyuram ki, və görürəm ki, Heydər Əliyev Azərbaycanda çox müasir bir gənclik görmək istəyibdir və o dinamikanı hər zaman vətənpərvər, azərbaycançılıq ideologiyasına bağlı bir gənclik görmək istəyibdir və bütün dövlət proqramlarının alt müddəalarında da bu, belə deyək, sənədlər öz əksini tapır. İrəli, həyata keçdiyi bütün fəaliyyət istiqamətlərində hər il bizim dövlət tərəfindən, Cənab Prezident tərəfindən qəbul olunan dövlət proqramının alt müddəalarını əsas götürür, bizim fəaliyyət kontekstimizə uyğun olan kontekstləri seçir. Təbii ki, burada ən böyük faktorlardan biri Azərbaycan gəncliyinin təhsili və Azərbaycan gəncliyinin daha çox vətənpərvərlik ideyalasıdır, Azərbaycançılıq ideologiyasına bağlılığıdır və bu istiqamətdə bir çox layihələr həyata keçirilir. Mən Ulu Öndər Heydər Əliyevin biz bir neçə il bundan öncə və sosial şəbəkələrdə də informasiya, kommunikasiya texnologiyaları ilə də çox ciddi yayılan və gənclər arasında məşhur olan hamı da ehtimal edirəm ki, bu şeiri bilir və o hər zaman o şeiri dediyi zaman da çox belə Azərbaycan mənim canımdır, Azərbaycan mənim ürəyimdir, vətənlə bağlı dediyi bütün istiqamətlərdə bizim informasiya, kommunikasiya texnologiyalarına istifadə edərək bunları daha çox insanlara çatdırmağa çalışırıq. Və heç təsadüfi deyil ki, çox məşhur bir ədəbi yazılan bir əsərlərdən biri də var. Elə biz də bu 10 may tarixində elə bu informasiyanı artıq gənclərlə bölüşmüşük. Sənin yerin görünəcək adlı bir əvəd əsər var idi və biz çalışdıq ki, onu gənclərin dilindən səsləndirək və həqiqətən onun daha çox insanlara yayılmasına nail olaq. Paralel olaraq, hər il bizim Azərbaycan Respublikasının 75 regionunu həyat eləyən, 10 mindən artıq gəncə həyat eləyən 4 müxtəlif intellektual oyun üzrə Azərbaycan intellektual birincisi layihəsi həyata keçirilir ki, onun filan mərhələsi hər zaman Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunur, onun tarixi haqqında, onun fəlsəfi fikirləri haqqında. Paralel olaraq bizim vətənpərvərlik layihələrimiz həyata keçirilir. Bilirsiniz, Ulu Öndər hakimiyyətə qayıtdıqdan sonra da onun ilk gördüyü işlərdən biri cəbhə xəttinə gedərək orada Azərbaycan gənci haqqında maraqlanması idi və ondan sonra Azərbaycan ən böyük hərbi əməliyyatını həyata keçirmişdi və orada çox böyük uğurlar qazanılmışdı. Və bu da təsadüfü deyil ki, biz irəli olaraq öz fəaliyyət kontekstimizdə Ulu Öndər Heydər Əliyev ideyalarını əsas tutur, onun istiqamətlərini bugün Azərbaycan dövlətinin müəyyənləşdirdiyi gənclər siyasətini əsas tutur və onunla birgə hərəkət etməyə çalışırıq. Təşəkkür edirik Münəzzəm müəllim, çox sağ olun və hazırda Cənab Prezident İlham Əliyevin Gənclər Günü ilə bağlı Respublika toplantısından çıxışını sizə təqdim edəcəyik. Həmin videonu izləyək. 1997-ci ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycanda Gənclər Günü təsis edildi. Ulu Öndər gənclərə həmişə böyük qayğı, sevgi ilə yanaşırdı. O çox yaxşı bilirdi ki, ölkəmizin gələcəyi gənclərin əlində olacaqdır. Azərbaycanda müasir gənclər siyasəti isə 1994-cü ildə başlamışdır. O il Ulu Öndər Gənclər və İdman Nazirliyini yaratdı və beləliklə Azərbaycanda gənclər siyasəti dövlət tərəfindən icra edilməyə başlamışdır. İntiqam müəllim, Cənab Prezidentin çıxışını izlədik və təbii ki, çoxumuza bəllidir ki, bugün neçə-neçə gənclər təşkilatı məhz elə gənclər siyasətinin bir bəhrəsidir. Bəs siz necə gənclər təşkilatlarının fəaliyyətini necə dəyərləndirirsiniz? Mən gənclər təşkilatlarının fəaliyyətini yüksək dəyərləndirirəm. Çünki həqiqətən də bugün artıq qeyd olunduğu kimi, bu keçən müddət ərzində Azərbaycanda kifayət qədər münbit şərait yaradıldı ki, ictimai fəal gənclər meydana çıxdı, formalaşdı və artıq Azərbaycan gəncliyi, yəni bu ictimai fəal olan gənclər sadəcə olaraq ölkədə gedən, cəmiyyətdə gedən o quruculuq proseslərdən kənarda qalmaq istəmədi. Sadəcə olaraq müşahidəçi roluna qayna olmadılar və onlar başladılar gənclər təşkilatlarında birləşməyə. Və
Və bugün artıq ölkədə 300-dən artıq gənclər təşkilatlarımız fəaliyyət göstərir. Və əlbəttə ki, onlar hamısı eyni səviyyədə yüksək fəal deyirlər. Bunlar içərisində daha çox fəal olan var, bir qədər zəif olan var. Amma söhbət ondan gedir ki, minlərlə Azərbaycan gənci bu təşkilatlarda birləşərək çalışırlar ki, öz ideyalarını, öz potensiallarını reallaşdırsınlar Azərbaycanın inkişafı naminə və bunun üçün dövlət tərəfindən şərait yaradılıb. Yəni, istər nazirli olaraq, istər digər qurumlar tərəfindən, bugün Gənclər Fondu fəaliyyət göstərir ki, kifayət qədər layihələrə, təşəbbüslərə dəstək verir. Bugün ölkə prezidenti yanında qeyri-hökumət təşkilatlarının dəstək şurası var, digər donorlar var ki, onlar bu gənclərin fəaliyyətinin həyata keçməsinə dəstək verir. Bugün artıq gənclər hərəkatı əslində vaxt var idi ki, ilk addımlar atılanda bəzən yaşlı nəslin nümayəndələri olan, hətta siyasi adamı olanlar da bu qeyri-hökumət təşkilatını düzgün qəbul etmirdi. Bəzən anti-hökumət kimi qəbul edirdi. Ümumiyyətlə deyirdi ki, bu gənclər təşkilatı nəyə lazımdır? Və yaxud da bəzi xüsusilə yaşlı nəslin nümayəndələri ki, ancaq Komsomolla filanla ünsiyyatda olublar. Gənclər Nazirliyini bəzən səhv salırlar ki, gənclər bu elə gənclər təşkilatı var, başqasına nə ehtiyac var? Amma bugün arxaya baxanda görürsən ki, həqiqətən də bu gənclər hərəkatsız mümkün deyil. Yəni, bugün gənclər hərəkatı cəmiyyətin lazım olan bir hissəsini tutub və aydın məsələdir ki, istər Gənclər İdman Nazirliyi olsun, istər digər qurum olsun, fiziki cəhətdən, yəni əməkdaşların sayı cəhətdən və s. bütün ölkəni, bütün kəndləri, bütün rayon bölgələri əhatə etmə bilməz. Yəni, biz siyasi dərdə keçiririk. Amma ictimai təşkilatlarda olan gənclər, könüllülər bu siyasətin yerlərə çatdırılmasında, onun həyata keçirməsində yaxından iştirak edirlər. Və artıq dinlədiyimiz, yəni cənab prezidentin çıxışında da göründüyü kimi, yəni həmin o daha əvvəl danışdığımız kimi ulu öndər siyasəti, təməli qoyduğu siyasət bugün davam edir. Yenə də cənab prezident gənclərlə keçirdiyi görüşlər, istər geniş tərkibdə, istər dar çərçivədə, dərin masa çərçivəsində və s. yenə də həmin formatdır. Yəni cənab prezident gənclərin fikrini diqqətlə izləyir, onların mövqeyi ilə tanış olur, maraqlanır və onlara növbəti mərhələ üçün istiqamətlər verir. Və bu istiqamətlərdə, yəni həmin bu 1 fevral forumunda da gənclərin vətənpərvər olması, gənclərin bilikli olması, savadlı olması, onların cəmiyyətimizin inkişafı naminə məsuliyyətli olması kimi mesajlar göndərildi. Və bugün, məsəl üçün, iştirak edir İrəli Təşkilatı və yaxud da bizim Gənclər Təşkilatları Milli Şurası, Tələbə Gənclər Təşkilatları İttifaqı, Asan Könüllüləri, Cavan Hərəkatı, digər ictimai təşkilatlarımız var ki, artıq Scout Hərəkatı. Yəni, bütün sahələrdə maraqlı adlar, maraqlı artıq belə də brendə çevrilmiş bizim təşkilatlarımız var və onların da maraqlı layihələri var. Yəni, bugün artıq qeyd olunan layihələr var, digər maraqlı layihələr var ki, həyata keçirilir. Və burada iştirak edən gənclərimizin də, indi mən baxıram, yəni tam əksəriyyəti bu və digər şəkildə bu ictimai hərəkatda iştirak edən gənclərimizdir, potensiallı gənclərdir. Ona görə bir daha o sualınıza qayıdaraq, mən gənclər təşkilatlarımızın fəaliyyətini yüksək qiymətləndirirəm. Mən özüm vaxtıykən gənclər hərəkatına çıxmış bir insanam. Yəni, gənclər hərəkatı bir növ, vaxtı ilə Sovet dönəmində, belə deyək də, bir təşkilat var idi, Komünist Gənclər İttifaqı var idi, Komsomol. Və o bir növ həm ölkə üçün, Komünist Partiya üçün bir kadr rezervi idi. Bugün Azərbaycan Gənclər Hərəkatı həmin o kadr mənbəyidir, kadr yetişdirir. Yəni, gənclərin formalaşmasına, bugün həm Ulu Öndər dövründə, həm də indi Cənab Prezident indiki zamanda da irəli çəkilmiş, dövlət idarə etməsinə gətirilən insanlar arasında, gənc mütəxəssislər arasında kifayət qədər insan var ki, vaxtı ilə Gənclər Hərəkatında puxtələşib, formalaşıb, bu və digər şəkildə həyata keçirilib. Yəni, burada məsəl üçün, Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi aydın məsələdir ki, bu ən çox saylı, ən böyük bir qurumdur. Amma siyasi yöndə həyata keçirilən bir təşkilat. Yəni, burada ümumiyyətlə başqa bir təşkilatımız yoxdur. Və eyni zamanda ictimai sahədə, elm, təhsil, sosial sahədə və s. fəaliyyət göstərən təşkilatlarımız var. Və heç də biz hədəf qoymamışıq ki, Azərbaycanın hər bir gənci hansısa bir təşkilatın üzvü mütləq olmalıdır. Yəni, bu könüllü əsasındadır. İnsan fərdi qaydada da öz potensialını, təşəbbüsünü yerinə yetirə bilər, həyata keçə bilər, onun üçün də şərait var. Amma əlbəttə ki, bir komanda formalaşanda, komanda şəklində iş görəndə, çeyin-çeyinə əl-ələ verəndə daha effektli olur, daha o məhsul daha keyfiyyətli ortaya çıxarılır, qoyulur. Bunun üçün də tam şərait var. Mən bu fürsətdən də istifadə dəvət edirəm ki, gənclər bundan sonra da fəal şəkildə bu ictimai işlərdə iştirak etsinlər.
öz belə deyək də, sağlam asudə vaxtını o özlərində enerji hiss edirlərsə ki var, əgər özlərində güc hesab edirlər ki o intellektual potensial var, onu vətənimizin, dövlətimizin inkişafı naminə istifadə etsinlər, o enerjini xərcləsinlər və bu və digər layihələrdə belə də biz ürəkli olsunlar, təşəbbüskar olsunlar, fəal iştirak etsinlər. İndi isə biz Rusiyanın Moskva şəhəri ilə bağlantı yaradacağıq. Amor təşkilatının üzvü İlahə Ələkbarova ilə video bağlantı yaradırıq. Salam İlahə, xoş gördük sizi. Necəsiz? Hər birini salamlayıram. Təşəkkür edirik. Zalda ələşənlər də sizi salamlayır. Bugün xüsusi əlamətlər bir günü qeyd edirik. Maraqlıdır ki, siz Rusiyanın Moskva şəhərində Ulu Öndərin irsinin təbliğ olunması ilə bağlı hansı işlər görürsünüz? Ümumiyyətlə, siz bilirsiniz ki, Rusiya-Azərbaycan şəhərinin ən çox böyük və geniş ətraflı olan fəaliyyəti var. Və təbii ki, Heydər Əliyev Ulu Öndərimizin xatirəsinə bir neçə tədbirlər bizə təşkil edir, keçiririk, gəncləri topluyuruq. Bu ideyanın ətrafına, ümumiyyətlə, Ulu Öndərin ideyası ətrafında. Və məhz iki gün öncə bir konfrans keçirdik Ulu Öndərin 74 il ad gününə həzr olunmuş. Və hər il bu tədbirlərdə iştirak edən gənclərin sayı artır. Ümumiyyətlə, çalışırıq ki, gənclər Ulu Öndərin fəaliyyəti ilə bağlı, Öndərin ölkəmizə, bizim millətimizə, gənclərimizə elədiyi işlər haqqında biraz artıq gelişli məlumat verək. Aydın İlahə, çox sağ ol, biz təşəkkür edirik. Nə xoş bizə ki, məhz xaricdə Ulu Öndərin irsinin təbliği ilə bağlı kifayət qədər işlər görürsünüz. Sizin bu fəaliyyətinizdə uğurlar arzulayırıq. Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirik. Əfsələtin müəllim. Sualımız sizədir. Gənclər siyasəti və media, onların bu istiqamətdə aktivliyini necə dəyərləndirirsiniz? Ümumiyyətlə, bir şəxsiyyət haqqında danışarkən o həmin şəxsiyyətin yaşadığı dövrü daha dərindən analiz eləmək lazımdır. Ulu Öndər Azərbaycanda stabilliyin qorunması istiqamətində, yəni yadınıza salsaq o dövrlərdə Azərbaycanda müharibə şəraitində idi və bu dönəmdə həm stabilliyi qorumaq, həm iqtisadiyyatı, tənəzzüldə olan iqtisadiyyatı dirçəltmək, həm sosial vəziyyəti daha da yaxşılaşdırmaq, insanların sosial durumlarını yaxşılaşdırmaq kimi böyük bir siyasət qarşısına qoymuşdu və Ulu Öndər bu siyasəti paralel şəkildə aparırdı və nəticədə böyük bir uğurlara, yəni Azərbaycanda böyük bir neft hasilatı, böyük bir neft kontraktlarının da imzalanmasına nail ola bildi. Və həmin dönəmdə yadıza gəlirsə, senzuranın ləğv edilməsindən sonra Azərbaycanda söz və mətbuat azadlığının yeni bir mərhələsi başladı. Bu mərhələnin ardından artıq Azərbaycanda yeni print media, çap mediası nəşrlərinin çoxalması başlanıldı və saysız hesabsız Azərbaycanda qəzetlər nəşr olunmağa başladı ki, həmin qəzetlər söz və mətbuat azadlığı istiqamətində müxtəlif yazılar dərc edirlər, müxtəlif siyasi partiyaların qəzetləri fəaliyyətə başladı, müxtəlif siyasi görüşdə olan insanların belə deyim, media quruluşları fəaliyyətə başladı və Azərbaycanda təbii ki, media siyasətinin əsası məhz Ulu Öndərin apardığı bu siyasətin nəticəsidir ki, senzuranın ləğvi və senzuranın ləğvindən sonra Azərbaycan dilində məqalələrin yazılması, Azərbaycan dilində yeni yazıların hazırlanaraq Azərbaycan cəmiyyətinə çatdırılması və bunun fonunda da Azərbaycanda müstəqil medianın yaranmasının əsası və bir yol xəritəsi dizilmiş oldu. Və nəticə etibarilə bu günləri Azərbaycanda artıq dediyimiz kimi internet media artıq fəaliyyətdədir və internet medianın müstəqil Azərbaycanda internet media müstəqil sosial şəbəkələr fəaliyyətləri və Azərbaycan bu günləri yeganə ölkələrdəndir ki, demək olar ki, internet mediaya heç bir məhdudiyyət qoymayan, sosial şəbəkələrə heç bir məhdudiyyət qoymayan bir ölkədir. Və təsadüfi deyil ki, bu gün Azərbaycanda 1 milyondan artıq sosial şəbəkə istifadəçisi var. İnsanlar öz fikirlərini sərbəst şəkildə, azad şəkildə sosial şəbəkələrdə paylaşa bilirlər. Təbii ki, biz bunu tarixi əsaslarına baxmalıyıq. Məhz bu senzuranın ləğvi və Azərbaycan mediasının inkişafı üçün ortaya qoyulan konsepsiya, ortaya qoyulan siyasi iradə nəticəsində bu gün biz bunları yaşaya bilirik. Və bu günləri təsadüfi deyil ki, Azərbaycanda məhz gənc jurnalistlər ordusu formalaşıb və jurnalistik fakültələrində maddi texniki bazaların yenilənməsi işlər aparılır. Məsələn, nəzərə alsaq Bakı Dövlət Universitetinin jurnalistik fakültəsi ki, mən oranın da məzunuyam və orada hazırda gözəl bir studiya yaradılıb və həmin tələbələr orada müxtəlif heç bir televiziyaya getmədən, heç bir qəzetdə çalışmadan artıq praktik təcrübə də keçə bilirlər nəzəri bilgilərlə yanaşı. Bununla yanaşı Azərbaycanda yeni internet resursları yaranır ki, bu internet resursları demə
demək olar ki, bir çoxları startup layihələrdir və bunların əsasını gənclər tərəfindən qoyulur. Azərbaycanda internet reklamcılığı bazarı yaranıb. Yəni bütün bunları bu internet medianın, ümumiyyətlə print media və yaxud da kütləvi informasiya vasitələrinin bugünkü vəziyyətin məhz Azərbaycandakı senzuranın ləğvi və bu istiqamətdə aparılan müstəqil medianın inkişafı istiqamətində aparılan işlərin nəticəsidir. Yadınıza salsaq görək ki, Azərbaycan jurnalistlərinin sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində, yəni dünyada heç bir belə bir nümunə yoxdur və Azərbaycan dövləti Azərbaycan jurnalistlərinin sosial vəziyyətini yaxşılaşdırması üçün, onların mənzil şəraitlərini yaxşılaşdırması üçün cənab prezidentin göstərişi və sərəncamı nəticəsində bugün jurnalistlərə mənzillər tikilir və onlar öz yaradıcılıq fəaliyyətlərini, öz jurnalistik fəaliyyətlərini kirayələrdə deyil, öz evlərində davam elətdirirlər. Və ümumiyyətlə bütün sosial şəbəkədə burada gənclərin hər biri sosial şəbəkədə əyləşir, hər biri sosial şəbəkələrdən istifadə edir. Müxtəlif mövzular ətrafında, müxtəlif fikirlər var, müxtəlif hər kəs öz fikrini bildirə bilir, ictimai rəyə təsir edən fikirlər ortaya çıxır. Onların bütün əksəriyyətdə gənclər tərəfindən. Yəni siz onların fəaliyyətini tam olaraq aktiv dəyərləndirirsiniz. Təbii ki, bu günləri belə deyim, Azərbaycanda bir gənclər ordusu yetişib, bir gənclər hərəkatı yaranıb. Bu gənclər hərəkatının formalaşmasının əsasında nə dayanır? Azərbaycandakı gənclər siyasətinin münbit olması və Azərbaycanda yəni yeni gənclərin formalaşması, gənc liderlərin ortaya çıxması üçün işlərin görülməsi. Təkcə bu işlər paytaxt Bakıda görülmür, müxtəlif bölgələrdə də görülür. Məsələn, biz bölgələrdə təlimlərdə iştirak edirik, oradakı gənclərin sosial şəbəkələrdən istifadə bacarıqlarını öyrənirik. Məsəl üçün, Azərbaycanda elə bölgələr var ki, həmin bölgələrdə olan gənclərin, deyəlim ki, Twitterdən istifadə sayı Bakının özündən daha çoxdur. Və yaxud da Azərbaycanda elə bölgələr var ki, oradakı gənclərin sosial şəbəkələrdə oturması, orada sosial şəbəkələrdən istifadə etmə müddəti demək olar hesablayanda Bakıda bir çox gənclərdən çoxdur. Yəni, müqayisəyə varanda işlər hər tərəfdə görülür. Və təbii ki, burada da əsas güc gənclərin üzərinə düşür. Bu günləri Azərbaycanın, belə deyim, Xocalı faciəsinin, Xocalı soyqırımının dünyaya çatdırılmasında sosial şəbəkələrdə kim fəaliyyət göstərir? Gənclər fəaliyyət göstərir. Bu hansı gənclərdir? Bu həmin aktiv gənclərdir ki, onlar internet mediyadan anlayışları var, onların demək olar ki, internet medianın istifadə qaydalarından anlayışları var, onların sosial şəbəkələrin istifadə qaydalarından anlayışları var və nəticədə dünyanın bir çox ölkələrində olan jurnalistlərə və yaxud da ictimai siyasi xadimlərin maillərinə müxtəlif məlumatlar göndərilir. Yəni, bu işlər görülür və bu işlər ortadadır. Və mən düşünürəm ki, bu Ulu Öndər Heydər Əliyevin qoyduğu bir siyasətdir və bu günləri biz keçmişlə bugünü müqayisə edəndə, keçmişdə atılan məntiqi addımların nəticəsini biz görürük. Gənclər evinin fəaliyyətindən danışdınız. İstərdik ki, İntiqam müəllim, bu arada siz bizə məlumat verəsiniz. İndiyə kimi nə qədər gənclər evi tikilib? Ümumiyyətlə, gənclər evi və gənclər mərkəzləri bugün müasir Azərbaycan gəncləri üçün yararlı olan bir infrastrukturdur və əsas hədəf də ondan ibarətdir ki, xüsusilə yerlərdə gəncləri bir araya gətirə bilir məkan olsun, müasir standartlara cavab versin, müvafiq maddi texniki bazası olsun və bu gənclər evlərində gənclər müxtəlif istiqamətdə öz fəaliyyətlərini qura bilirlər. İctimai fəaliyyətlərini qururlar, orada müxtəlif toplaşırlar, həm asudə vaxtının təşkilidir, vətənpərvərlik tərbiyəsi klubları fəaliyyət göstərir, digərşünaslıq inkişaf edir, müxtəlif təlimlər, seminarlar keçirilir, sağlamlıq növbəyi nəzərindən, narkomaniyanın profilaktikası, peşə yönümlü təlimlər və s. Yəni, ümumilikdə gənclərin inkişafı və özü inkişafı istiqamətində mümkün şərait var və bugün Azərbaycanda 43 gənclər evi və mərkəzi fəaliyyət göstərir. Artıq bir geniş şəbəkə deməkdir bu və bu istiqamətdə iş davam etməkdədir və bu da Azərbaycan Gəncliyi Dövlət Proqramları çərçivəsində həyata keçirilən bir siyasətdir. Bugün əlbəttə ki, gənclər evlərə yanaşı olaraq digər yerlər var ki, infrastrukturumuz var ki, Heydər Əliyev mərkəzləri və digər qurumlar ki, orada da gənclər daha fəal iştirak edirlər. Biz də çalışırıq ki, gənclər evləri vasitəsilə dövlət siyasətini yerlərdə həyata keçirir və artıq biz beynəlxalq təşkilatları da bu işə qoşmuşuq. Yəni, beynəlxalq qurumlar da bu işə dəstək verirlər. Onlar üçün də bu maraqlı gəlir və hətta elə ölkələr var ki, post-sovet məkanında bizim bu gənclər evi modelini götürərək artıq öz ölkələrində başlayıblar inşa etmək, formalaşdırmağa və bunu hər dəfə qeyd edirlər ki, biz Azərbaycandan bunu öyrəndik. Yəni, o təcrübəni bizdən mənimsəyib. Bəli, yəni, ümumiyyətlə, bilirsiniz necə, yəni, Azərbaycanda biz tam qürur deyə bilərik ki, digər sahələrdə olduğu kimi, gənclər siyasət sahəsində də artıq bir modelimiz var. Yəni, bəzən görürsən ki, bəzən çox halda olur ki, müxtəlif beynəlxalq qurumlardan tədbirlərə gələn qonaqlarımız gedəndə etiraf edirlər ki, biz gələndə məqsəd o idi ki, sizə müəyyən bir öyüd nəsiyyət verək, sizə öyrədək, başa salaq, amma başa düşdük ki, sizdən nəyisə öyrənib qayıdırıq vətənə. Çünki
Azərbaycanda keçirilən qlobal forum zamanı da, yəni 165 ölkənin nümayəndəsi iştirak edirdi və məndən jurnalistlər soruşdular ki, biz Azərbaycan olaraq onlardan nə öyrəndik? Mən də cavab verdim ki, bəlkə də təvazökarlardan bir qədər uzaqdır, amma əslində bizim üçün təcrübə o oldu ki, biz başa düşdük ki, bu illər ərzində biz düzgün yolda olmuşuq. Yəni biz bəlkə də o keçdiyimiz layihələrin adlarında hansısa Avropa və yaxud da digər adları olmasa da, mahiyyət etibarilə biz bu işə yəni daha əvvəl başlamışıq. Əslində isə bu ulu öndər dövründən başlanan bir siyasətdir. Yəni bugün artıq müasir dövrdə deyirlər gənclərə iştirakçılıq üçün şərait yaratmaq, gənclər bir təşəbbüs göstərsin və s. müasir adları var bu layihələrin, amma 50 il bundan əvvəl elə Sovet dönəmində də, post-Sovet dönəmində də, yəni ulu öndər Azərbaycana rəhbərlik etdiyi dövrdə maksimum şərait yaratdı ki, gənclər iştirak etsin qərar vermədə, problemin qaldırılmasında, sərbəst fikir yürütməkdə. Və bugün gənclər evləri düşünürəm ki, həmin o işlərin görülməsi üçün bizim üçün bir şəbəkədir yerlərdə. Biz onları daha da gücləndirmək, daha da genişləndirmək niyyətindəyik və fürsətdən istifadə edib veriliş vasitəsində demək istəyirəm ki, o gənclər evlərimizin, mərkəzlərinin qapıları hamı açıldı. Təşəkkür edirik İntiqam müəllim. Gənclər evindən danışdıq, gənclərin məkanından və onu da nəzərə alaq ki, Gənclər proqramı da məsələ gənclərin məkanıdır. Odur ki, əziz gənclər, bu meydan da sizindir. Fikirlərinizi bildirin, müxtəlif təşkilatların üzvləri də zalda əyləşiblər. Buyurun. Bir gənc olaraq demək istəyərdim ki, şəninə sən elə bir zirvəsən, küləklər neyləyəcək, misraları yazılmış bir ulu öndərin ideologiyalarını davam etdirmək və bu ideologiyalara xidmət etmək bizim üçün, mənim üçün şəxsən və mənim kimi bir çox gənc üçün böyük bir fəxirdir. Bundan sonra da bu ideologiyanın, ulu öndər sevgisinin, belə deyim, bizdən sonra gələcək nəsillər üçün gənclərin, belə deyim, qəlbində o sevgini yaşatmaq üçün, yaratmaq üçün böyük işlər görəcəyimizə dair mən və mənim kimi gənclər öz dövlət böyüklərimizə qarşısında söz veririk. Mən qısaca olaraq demək istərdim ki, mən hemofiliyalı xəstələrin Respublika Assosiasiyasının sədri maviniyəm və deməli, ümumilli liderimizin məhz bizim pasientlərimizə olan yəni qayğısı nəticəsində günü bugün yəni sağlam şəkildə deməli yaşayan deməli bizim gənclərimiz var. Məhz 2003-cü ilə qədər yəni təməli qoyulan deməli qayğı bizim dövlətimizin dəstəyi ilə bahalı dərman preparatları ilə günü bugünə qədər bizim pasientlərimiz təmin olurlar və sağlam şəkildə yəni yaşaya bilirlər və dövlətinə, millətinə yararlı vətəndaş yəni olmağa çalışırlar. İrəli İctimai Birliyi olaraq vətənpərvər ruhda gənclərin yetişdirilməsində biz də öz töhfələrimizi veririk və bizim keçirdiyimiz layihələrdə əsas hədəf vətənpərvər gənclərin yetişdirilməsi, onların inkişafıdır və heç təsadüfi deyil ki, aprel döyüşləri şərəfinə biz Gənclər Kuboku Aprel Zəfəri layihəsini təsis etmişdik və bu keçən ay ərzində yarışlarımız keçirildi və bu həftə sonu, bu da təsadüfi deyil ki, Ağdam şəhərində biz layihənin final və bağlanış mərasimini keçirəcəyik. Bundan əlavə olaraq, İrəli İctimai Birliyi olaraq layihələrimizdə biz regionlara səfər edirik. Bundan əlavə olaraq, cəbhəni bölgələrdə bizim ad günümüzdə, bizim marşəl layihəmizdə gəncləri ora apararaq əsgərlərlə görüşlər keçiririk. Bundan da əlavə olaraq, layihələrlə iş üzrə katibliyi olaraq biz gənclərin avstə vaxtının dəyərli təşkilinə və onların səmərəli təşkilinə çalışırıq. Mən də öz növbəmdə bildirmək istəyərdim ki, həqiqətən də ölkənin inkişafında gənclərin rolu çox mühümdür. Mən yaradıcılıq sahəsində, mədəniyyət sahəsində fəaliyyət göstərəm və öz növbəmdə bildirmək istəyərdim ki, çox... Yəni, sizin sahənizdə də sizin üçün kifayət qədər şərait yaradılır. Maraq olur ki, mədəniyyət sahəsində ixtisasınız nədir? Rəssamlıq üzrə fəaliyyət göstərirəm, bəli. Və müxtəlif sərgilərdə iştirak etmişəm. Və Azərbaycan Təbii Gənclər Təşkilatında mənim yaradıcılığımda mühüm rolu var. Bəs ölkəmizin təbliğatı ilə bağlı hansı rəsimləri çəkmişsiniz? Mən özüm Çiçəklən Doğma Yurdum mövzusunda sərgidə iştirak etmişdim və orada birinci yerə çıxmışam, Xarı Bülbül əsəri ilə, yəni öz əsərimdir. Çox gözəl təşəkkür edirik və ölkəmizin nəinki ölkə daxilində ilə ölkədən xaricdə də təmsil edəsiz. Çox sağ olun. Çox sağ olun, təşəkkür. Digər gənclərdən fikir bildirmək istəyən var. Buyurun.
Bu böyük bir gündür həqiqətən də. Bu bir xilaskarın doğum günüdür. Ona görə də biz Azərbaycan xalqı olaraq, milləti olaraq çox xoşbəxtdik həqiqətən də belə bir lideri Allah bizə bəxş eləyib, bizim millətimizə, eləcə də ümumi dünyaya belə bir lider bəxş eləyib. Və bu baxımdan biz də Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı olaraq müxtəlif istiqamətli işlər görmüşük bugünə qədər və hal-hazırda da görməkdəyik, eləcə də gələcəkdə də bu tipli işləri görməyə iddialıyıq. Bir neçə gün qabaq intellektual yarış təşkil etdik İdman Akademiyası ilə birlikdə. Burada isə deməli 200-dən çox tələbə iştirak elədi və 20-dən çox universitet bura qatıldı. Və burada isə bizim əsas fokuslandığımız məsələ o idi ki, Heydər Əliyev irsini gənclərimizə aşılamaq üçün və daha çox auditoriyanın Heydər Əliyev irsindən, siyasətindən, həyatından məlumatlı olması üçün sualların böyük bir qismi də məhz Heydər Əliyevin həyatına həsr olunmuşdu. Buna qədər biz ATYT-nin ən böyük layihələrindən biri olan, bilirsiniz, əvvəllər bu keçirilirdi liderlik məktəbi. Lakin artıq ilk il olaraq akademiya şəklində biz bunu fəaliyyətə başlatdıq və bu gedir tələbələrin liderlik akademiyası. Bu akademiyanın təşkilində də məhz Heydər Əliyevin liderlik bacarıqlarından biz ilhamlanaraq bu akademiyanı təşkil etmişik. Burada da əsas məqsədlərimizdən biri o olub ki, gənclərimizin məhz Heydər Əliyev liderliyi, Heydər Əliyev bacarıqları üzərində tərbiyə edək və onları məlumatlandıraq. Mən bir neçə digər layihələr yada salmaq istəyirəm ki, uzun illər Tələbə Gənclər Təşkilatları İttifaqı ilə Nazirliyi olaraq həyata keçirilib. Bu, dünən ölkəmizdə də, dünyada da 9 may 2-ci Dünya Müharibəsində faşizm üzərində qələbə günü qeyd olunub. Azərbaycan xalqının da bu qələbədə böyük rolu var. Bununla bağlı olaraq bizim ikili olaraq bir layihəmiz var, Yaşayan Tarix. Yəni, canlı olan bizim müharibə iştirakçılarımızla video filmlər hazırlanıb, arxivləşdirilib. Düzdür, artıq onların bir qismi həyatda deyillər, amma onlar tarix olaraq yaşayacaq. Səyyar kitabxana kifayət qədər gənclər arasında yerlərdə, bölgələrdə kitaba meylin artırılması, kitaba marağın artırılması istiqamətində həyata keçirilən Tələbə Gənclər Təşkilatları İttifaqının bir layihəmizdir və xüsusilə bir layihəni qeyd etmək istəyirəm, Azərbaycan Tələbə Kartı. Yəni, Azərbaycan Tələbə Kartı həm Azərbaycan tələbələrini dünya tələbə dünyasında birləşdirir, qovuşdurur, eyni zamanda sosial dəstək bir layihəsidir və ilk dəfə olaraq məhz Azərbaycanda təmənnasız olaraq tələbələrə verilmiş bir tələbə kartıdır ki, onlar güzəştlərdən istifadə edirlər və bundan başqa digər. Yəni, mən xatırladıqca o layihələri qeyd etmək istəyirəm ki, onlar da işıqlandırılsın, yəni bizim daha geniş auditoriya gəncliyimizə çatsın ki, onlar da seçim etməyə imkanları olsun. İntiqam əlim və sizin sözünüzə qüvvət o layihələrə İcazənizlə mən davam etdirmək istərdim. Mən Azərbaycanlıya Milli Birlik Yarışması Gənclər və İdman Nazirliyinin birbaşa dəstəyi ilə gerçəkləşən bir layihədir və o layihədə məhz Ulu Öndər Heydər Əliyevin işlətdiyi o kəlmə ilə bağlıdır. Mən Azərbaycanlı, mən fəxr edirəm və həmişə fəxr etmişəm ki, Azərbaycanlıyam. Ulu Öndərin, məncə siz də bunu təsdiqləyərsiniz, ruhu gənc idi. Hər zaman gənclərin yanındaydı və gənclərə öz dəstəyini bildirirdi. Və hazırda istərdim yenidən Ulu Öndərin çıxışlarının birində gənclərlə bağlı vurğuladığı bir məqamdan ibarət vizyonu sizə təqdim edək. Mən arzu edərdim ki, Azərbaycan gənci Shakespeare-i ingilis dilində oxusun, Pushkin-i rus dilində oxusun, Nizamini, Füzulini, Nəsimini Azərbaycan dilində oxusun. Ümid varam ki, və bugün məndə bu ümidlər daha da çoxaldı, bizim gənclərimiz bundan sonra bizim keçmiş tariximizi daha da yaxından öyrənəcək, doğma Azərbaycan dilimizi bənimsəyəcək və bunlar hamısı da hər bir gənc Azərbaycan evladında yüksək vətənpərvərlik hissiyatları yaradacaqdır. Ulu Öndərin çıxışını izlədik və istərdim ki, məhz bu çıxışdan sonra intiqam əmin, siz də gənclərə sonda tövsiyənizi bildirin. Bugün biz gənclik auditoriyası olanda çox bizdən soruşurlar ki, vətənpərvər olmaq nə deməkdir? Necə, hansı bir düsturu var mı ki, vətənpərvərliyi, hansı işlə məşğul olmalı yox? Düşürəm ki, belə bir yazılmış düstur, teorem yoxdur. Ulu Öndərin dediyi sözlər həmin o çağırışdır. Yəni, Azərbaycan gənci dünyaya açıq olmalıdır.
dünyaya inteqrasiya etməlidir. Geniş biliklərə, müxtəlif dinlər mənimsəməlidir, texnologiyalar bilməlidir. Dünyanın bir parçasıyıq, qlobal dünyada yaşayırıq. Amma bu qlobal dünyada itməmək üçün biz mütləq öz milli kökümüzə, öz milli irsimizə, tariximizə bağlı olmalıyıq. Və Ulu Öndər də hər zaman gənclik auditoriyasına bu mesajları ünvanlayıb. Vətəninə yəni, sadiq olmaq lazımdır. Vətənlə, xalqınla qürur hissi keçirmək lazımdır. Həqiqətən də tarixi vərəqləyəndə, mədəniyyətimizin zənginliyinin şahidi olduqda istər-istəməz mümkün deyil. Əgər insan əgər Azərbaycana bağlıdırsa, Azərbaycan vətəndaşıdırsa, vətənpərvəridirsə, mütləq o qürur hissi formalaşır. Bəzən görürsən, gənclərimiz xaricdə daha çox olurlar, xarici mədəniyyətlə tanış olurlar, onunla belə müsbət emosiyaya qayıdırlar. Mən hər zaman deyirəm ki, bəli, onlar da böyük mədəniyyətlərdir. Onlar da dünyaya öz töhfəsini verib. Amma Azərbaycanı kiçik bilməyin. Azərbaycan bəlkə ərazi baxımından və yaxud da əhalinin sayı baxımından kimdənsə, hansısa dövlətdən kiçik ola bilər. Amma dünya mədəniyyətinə, tarixinə tövfənin verilməsi baxımından Azərbaycan ən öncülərdən biridir, ən güclülərdən biridir. Və Cənab Prezident də bugün gənclərlə keçirdiyi bütün görüşlərdə mütləq şəkildə Azərbaycan gəncliyinin öz tarixinə qayıtmaq, tarixinə bağlı olmaq, milliliyə söykənərək dünyaya inteqrasiya etmək, dünyaya inkişaf etmək kimi çağırışlar edir, mesajlar göndərir. Biz birinci növbədə İxtisasımızdan asılı olmayaraq, cəmiyyətə tutduğumuz mövqeydə nəyə məşğul olmağına asılı olmayaraq, birinci növbədə vətənpərvər olmalıyıq, vətəndaşlıq məsuliyyətini dərk etməliyik. Yəni, başqa dildə bilməm nətərdə, amma Azərbaycan dilində çox rəmzidir, vətənin daşı. Bu daşlar hamısı möhkəm olanda, bir-birinin yanında, sıx yananda heç bir sel, heç bir qüvvə bunu dünyanın siyasi tarixindən apara bilməz. Ondan sonra artıq vətənpər olduqdan sonra yaxşı mütəxəssis olmaq lazımdır, seçdiyiniz ixtisas üzrə peşəkar olun, o sahəni inkişaf elətdirin, amma yenə deyirəm, vətənpərvər olmasan, vətənini, dövlətini sevməsən, Ulu Öndər kimi, Cənab Prezident kimi, düşünürəm ki, o biliklərin nə dərəcədə bizim cəmiyyətə xeyri olacaq, o sual altındadır. Təşəkkür edirik İntiqam müəllim. Seymur müəllim, sonda sizin də fikirlərinizi eşidək. Həqiqətən Ulu Öndərin videosuna baxdıqda, onun işini araşdırdıqda, görünür ki, Ulu Öndərimiz təkcə müstəqillik devrində deyil, elə Azərbaycan SSR imperiyasının tərkibində olduğu zaman bilirsiniz ki, bizim o vaxt milli mənəvi dəyərlərimizi boğmağa çalışırdılar. Bir çox bizim tariximizi unutturmaq üçün müəyyən işlər görünürdü imperiyanın tərkibində. Amma baxın ki, Ulu Öndər o qədər uzaq görən, Azərbaycanın müstəqilliyini sezən bir insan olmuşdur ki, o vaxtlarım elə təkcə bayaq 1978-ci ildəki qəbul olunmuş konstitusiyada Azərbaycan dilinin oraya salınması. Yəni, bu, Azərbaycanın milli dəyərlərindən biridir ki, onun itməməsi üçün. Daha sonra elmi praktik konfransların Azərbaycan dilində keçirilməsi, simpoziumlarda Azərbaycan dilində keçirilməsi, Nəsimi kimin, Babək kimin kinoların çəkilərək, Dədə Qorqud kimin Azərbaycandakı o milli özünə dərki oyatma, tarixinə bağlılığı xatırlatma, ondan sonra ali təhsil məsələlərində idarə etməni təkmilləşdirməsi üçün SSR-nin ən güclü təhsil məsələlərinə bizim o vaxtki gənclərimizi oxutdurub geri qaytarmaq bugünkü müstəqillik günü üçün, hərbi vətənpərvərlik hisslərimizi geri qaytarmaq üçün Cəmşid Naxçıvanski adına hərbi məktəbin açılması, Azərbaycanda milli o vaxtki hərbiçilərin yetişdirilməsi, bunlar hamısı bizim milli mənəvi dəyərlərimizin o vaxtdan qorunması idi. O vaxt, bilirsiniz ki, xüsusi xidmət orqanlarına rəhbər etdiyi vaxtda bir çox orada digər biz istəməyən erməni, digər qüvvələrin insanları çalışırdı. Onları təmizləyərək yavaş-yavaş ən çətin vaxtda milli kadrlar oraya yerləşdirilmişdi və Azərbaycanın milli kimliyini həmin o SSR-nin tərkibində itməməsi üçün görün bu dahi şəxsiyyət nələr etmişdi ki, müstəqillikdə də artıq bu arzularını tam həyata keçirmək şansını Allah qismət elədi və bu günləri bu auditoriyada
biz Azərbaycan gəncinin uğurlarından danışırıq. Azərbaycan gəncinin uğurları təkcə ölkənin daxilində deyil, Azərbaycan hüdudlarını artıq keçmişdir. Azərbaycanla bağlı bir haqsız mövqe olduğu zaman bizim gənclərimiz hansı ölkədə yaşamalarından asılı olmayaraq bir yerə toplaşıb onların layiqli cavablarını verirlər. İstər bu, bayaq qeyd olduğu kimi e-mail aksiyalarla olsun, sosial şəbəkələrlə olsun, canlı nümayişlərlə olsun. Bu, ondan xəbər verir ki, Heydər Əliyev ideologiyası çox düzgün ideologiyadır və bu ideologiya bugün yaşayır və Azərbaycançılıq ideologiyası ilə bizim gənclərimiz tam vəhdət təşkil edirlər və hər bir Azərbaycan gəncinin gələcəkdə uğurlar arz edirəm. Aydındır, təşəkkür edirik. Çox sağ olun, Mir Həsən müəllim. Sizin də sonda gənclərə olan tövsiyənizi eşidək. Təşəkkür edirəm. Məncə, Ulu Öndər elə gənclər forumunda o mesajları ötürdüyü zaman, rus dili, ingilis dili, Azərbaycan dilində öyrənsinlər dediyi zaman, Ulu Öndər, bu gün Azərbaycanla yetişən gəncliyin həqiqətən də beynəlxalq rəqabətə davamlı olmasını istəyirdi. Çünki rəqabətə davamlı olmaq nə deməkdir? Biz bunu gənclər olaraq müqayisə edirik çox bir zaman. Görürsünüz ki, o sözü deyən şəxsiyyət o şəxsiyyət idi ki, o Azərbaycanda qanlı yanvar görmüşdü. O sözü deyən şəxsiyyət o şəxsiyyət idi ki, o Azərbaycanda Xocalı görmüşdü. Və bu baş verən hadisələr fonunda bizim bəlkə də zaman aşırında olan gənclərimiz, informasiyamız, mətbuatımız həmin vaxtlarda imkan vermirdi ki, biz Azərbaycan reallığını dünyaya əks etdirə bilək. Azərbaycana qarşı olan təcavüzü insanlara çatdıra bilək. Burada Azərbaycan ideyasının qorunması ətrafında biz birləşə bilək. Çünki biz çox az sayda xarici dillər bilirdik həmən vaxtlarda, çox az sayda informasiya müharibəmiz var idi və biz bunları çatdıra bilmirdik. Hətta biz oxuyuruq, öyrənirik ki, çox az qəzetlər belə bizim yazdığımız Azərbaycan dilli olan informasiyanı həmin faciələr zamanı dərc etməkdən boyun qaçırdıblar. Nə üçün onlar tərcüməni çözülərlərinə götürmək istəmirlər. Amma bugün Azərbaycanda nə baş verir? Artıq qeyd olundu, bugün Azərbaycanda ilk dəfə olaraq gənclərlə bağlı qlobal forum həyata keçirilir. Bugün Azərbaycanda mədəniyyətlər və dialoglar arası forumun artıq 5-ci həyata keçirilir. Bugün Azərbaycanda qumanitar forum həyata keçirilir. Cənab Prezidentin təşəbbüsü ilə Azərbaycan artıq inteqrasiya dövrünü həyata keçirdir və heç təsadüfü deyil ki, əgər biz bundan əvvəlki bu il Nəsim il idi, bu da heç təsadüfü deyil. Bundan əvvəlki biz illərə baxsaq, görərik ki, Azərbaycanda multikulturalizm, İslam həmrəyliyi ili və bu kimi məsələlər, xalq cümhuriyyəti ili və bu kimi məsələlər həqiqətən də Azərbaycan gəncinin birbaşa olaraq milli mənəvi dəyərlərinə söykənməsi əsasını verir. Amma dediyimiz kimi, alınan təhsilin, qoyulan investisiyanın ilk növbədə kökündə duran məsələ vətənpərvərlik ideologiyasıdır. Təbii ki, bizim ətrafımız, bizim gördüyümüz işlər, bizim gördüyümüz gənclər, burada böyük bir dövlət siyasəti də var. Vurgulamaq yerinə düşər ki, Azərbaycanın mədəniyyət irsinin qorunması ilə bağlı Heydər Əliyev fondunu da həyata keçirdiyi beynəlxalq tədbirlər çox buna bizim üçün böyük imkanlar yaradır və gənclər bilavasitə bu kimi tədbirlərin keçirilməsi ilə Azərbaycanın etdiyi təşəbbüslərlə 10 il bundan qabaq başlayan Bakı prosesində, Cənab Prezidentin təşəbbüsü ilə başlayan prosesdə artıq çox böyük inteqrə olunmuş bir cəmiyyət formalaşmış. Gənclərimizə həqiqətən ilk növbədə çox yaxşı təhsil almağı, vətəndə millətinə bağlı olmağı və öz ciblərində daşıdığı milli kimliyin adının altında hər zaman iradəli, möhkəm və cəsarətli dayanmaq arzu edirəm. Çox sağ olun. Əfsələtin və sonda sizin də fikirlərinizi eşidək. Ümumiyyətlə, biz özümüzü çox şanslı gənclik kimi görməliyik. Çünki biz böyük bir nemətə sahibi, müstəqilliyə sahibi. Dünyanın bir çox xalqlarından fərqli olaraq biz öz müstəqilliyimizi əldə eləmişik. Qan bahasına olsa belə biz bunu bayrağımızı yüksətməyə nail olmuşuq. Və bugün Azərbaycan gənclinin üzərinə böyük bir missiya düşür. Əslində, gənclik cəmiyyətinin lokomotividir. Əslində, gənclik fərqli bir irq və ya fərqli bir toplum deyil. Gənclik bu kütlənin, bu insanların, cəmiyyətin əsas lokomotividir və gələcəyidir. Hər sahədə aktiv olmaq lazımdır və Azərbaycan gəncləri Ulu Öndərin dediyi kimi bir çox dilləri bilməlidir. Bir çox dillərdə məqalələr yazmalıdır. Azərbaycan jurnalistləri bir çox dillərdə məqalələr yazmalıdır. Bu məqalələr dünyanın bir çox nüfuzlu agentliklərində istifadə olunmalıdır, sosial şəbəkələrində istifadə olunmalıdır və biz bu mübarizəmizi əslində informasiya mübarizəsi üzərində qurmalıyıq. Və sizə əmin eləyim ki, biz bunları paralel şəkildə etsək və bütün bu olanları, bütün bu konsepsiyanı, bütün bu maraqlarımızı birlikdə qoysaq, öz vətənpərvərlik hisslərimizlə bunun içərisinə qatsaq, bizi böyük qalibiyyətlər gözləyəcək. Mən təşəkkür edirəm hər birinizə və bu verilişin yaradıcı heyətinə təşəkkür edirəm ki, məhz Azərbaycan gənclərinin bu günləri oturub baxa biləcəyi belə bir platforma var, belə bir tribuna var. Təşəkkür edirəm. Təşəkkür edirik, çox sağ olun. Hörmətli qonaqlar, hər birinizə gəldiyiniz üçün və
dəyərli fikirlər səsləndirdiyiniz üçün təşəkkürümüzü bildiririk. Eləcə də auditoriyada əyləşən gənc dostlarımıza da təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, bugün ümumili lider Heydər Əliyevi andıq. Ulu Öndərin biz gənclərə belə bir tövsiyəsi vardı. O deyirdi, Azərbaycan gəncləri hər şeydən çox və hər şeydən artıq müstəqil Azərbaycanın bugünü və gələcəyi haqqında düşünməlidir. Əziz gənclər, gəlin ölkəmizin gələcəyi, gələcək inkişafı naminə əlimizdən gələni əsirgəməyək və Azərbaycanın adını daim yüksəklərdə ucaldaq. Sağ olun, sağlıqla qalın.